Üçüncü dəfə keçiriləcək Beynəlxalq Sim Azərbaycan Festivalına hazırlıqlara start verilib. Bu il SAF 2023-də iştirak üçün ümumilikdə 4795 nəfər qeydiyyatdan keçib. Onlardan 4459 nəfəri yerli, 336 nəfəri isə xarici iştirakçıdır. Bakı şəhəri üzrə 250-yə yaxın məktəbli 116 layihə ilə festivala qatılacaq. Layihəmiz yanğın söndürmə işlərinə kömək edəcək bir robotdur. Məsələn, insana əl çatmayan yerlərdə o robot xüsusi toplar ataraq, məsələn, burada toplar var xüsusi. Bu xüsusi topları ataraq yağınlar söndürür. Biz teatrı çox sevirik. Ona görə də belə bir layihə düzəltdik. Bizim teatrımızın təkərləri var və bir yerə çoxlu adam yığışanda bu teatr özü bu yerə gələ bilər. Həm də bizim teatrımızda qalaqram var və tamaşaçılar süjetdə təsdiq eləyə bilərlər. Ona görə də teatr daha maraqlı olur. Adamların maraqları fərqlidir. Bir dənə adama xoşuna gəlsə, o demək deyil ki, bütün zala xoşuna gələr. Amma burada Məryəm deyən kimi, burada siz süjetdə təsvir eləyə bilərsiniz. Keçən ildə SAF 2022-də iştirak etmişəm. Survivor Midir kateqoriyası üzrə üçüncü yerə layiq görmüşəm. İndi də inşallah FL-də hədəfimiz birinci yerdir. Festivala qatılan şagirdlərin yaş qrupları da fərqlidir. Böyüklərlə yanaşı ibtidai sinif şagirdləri də bu beynəlxalq yarışda öz bacarıqlarını nümayiş etdirməyə hazırdılar. İlk dəfə biz keçən il 2022-ci ildə 4 nəfər şagirdlə Sistem Azərbaycan beynəlxalq yarışda iştirak etdik. Şagirdlərimizin hər biri uğurlu nəticə əldə etdilər. Daha sonra məktəbimizin şagirdlərində böyük maraq yarandığı üçün artıq bu il bizim məktəbimizdən 30-a yaxın şagird final mərhələsində iştirak edəcək. Festivalın məqsədi əsaslı tədrisin təşviqi, şagirdlər arasında 21-ci əsr bacarıqlarının inkişaf etdirilməsi, yaradıcı, rəqəmsal texnologiya biliciləri olan şagird və tələbələrin aşkarlanması, şəbəkələşməsidir. Əsas məqsədlərdən biri də innovasiyalar və rəqəmləşmə üzrə beynəlxalq təcrübənin öyrənilməsindən ibarətdir. STEM Azərbaycanda təxminən 400 məktəbdə tətbiq olunur. Regionlarda və paytaxtda 25-ə yaxın mərkəz formalaşıb. Xüsusilə regionlarda bu üstünlük böyük əhəmiyyət daşıyır. Həmin məkanlarda Azərbaycan uşaqlarının, gənclərinin yetişməsi üçün, gələcək peşə sahibləri üçün geniş imkanlar açır. SAF 2023 Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 4-8 dekabr 2023-cü il tarixlərində Bakı Expo mərkəzində keçiriləcək. Festival 14 kateqoriya üzrə yarış, 1 kateqoriya üzrə isə innovativ layihələr sərgisi formatında təşkil ediləcək. Gülnar İlqarqızı, Vahid Zalov, Teli Səhər.